Sizlərə qiyməti endirilmiş, çox gözəl, yüksək keyfiyyətlə inşa olunan kupçalı 3 otaqlı həyət evlərini təqdim edirəm. Dəyərli izləyicilərimiz, təqdim etdiyim həyət evi Masazır qəsəbəsinin hündür ərazisində 6 saylı məktəbə çox yaxın bir yerdə yerləşir. Baxın, bu öndə gördüyünüz iki yanaşı qoşa evimizin qiyməti 64 min manata endirilib. Və burada məhəllədə bizdə bir neçə ev var. Baxın, bu evimiz 3 otaqdır, 100 kvadratdan artıq sahəsi var. Alt hissəsi qarajdır. Obyekt edə bilərsiniz. Giriş hissəsi baxın buradadır 105 min manata. Və digər evimiz baxın burada 67 min manatdır. Bu evimizin həyəti böyükdür. İçərisində tamamlanma işi gedir deyə tam ətraflı şəkildə sizlərə göstərə bilməyəcəm. Baxın, bu evimiz artıq satılıb. 67 min manata baxın bu evdir. Həyətyanı sahəsi genişdir. Rahat bir iki maşın həyətə daxil ola bilir. Küçə də gördüyünüz kimi çox gözəl, çox səliqəli bir küçədir. Tikiliş zamanı da qoşa daşdan istifadə olunub. Paket damdır, kəmər atılıb, fundamenti var. Yəni, çox gözəl, səliqəli, təmirli və keyfiyyətlə inşa olunmuş bir evdir. Hər bir evin də həyətinə tam rahat avtomobil daxil ola bilir. 64 min manata baxın bu evimizdir. 67 min manata arxadakı evin həyəti bundan böyükdür. Proyekt baxımından eyni evlərdir. Hər bir ev yerdən kürsülüdür, kanalizasiya mərkəzidir. Baxın, trapına kimi qoyulub hazır vəziyyətdə. Sənəd də kupçadır. Notarial qaydada alqı-satqı olacaq. Ünvan olaraq bir daha da qeyd edim, 6 saylı məktəbə çox yaxın ərazidə yerləşir. Əleykum salam. Evin damına çıxış var. Koridor genişdir. Baxın, koridoru genişdir. Çox gözəl, çox səliqəli evdir. Yəni bu evi digər evlərlə müqayisə etməyin. Bu evin yerləşmə yeri doğrudan da çox yaxşıdır, hündürdür. Məktəbə, marketə və dayanacağa yaxın olan evlərdən biridir. Bura evimizin qonaq otağıdır. TV xətti, kombi xətti, bütün sistemlər hamısı çəkilib, hazır vəziyyətdədir. Evin sanuzeli 64 min manata endirilib baxın bu ev və yenə də qiymətdə müəyyən qədər razılaşma olacaq. Bura birinci yataq otağıdır. Evin iki tərəfi də yol olduğuna görə çox böyük bir üstünlükdür ki, bütün otaqlarda pəncərələrin qabağı açıqdır. Baxın belə. Sonuncu yataq otağı normal genişlikdədir. Döşəməsi laminatdır. Baxın, burada da yerləşir bizdə sonda mətbəx. Mətbəx arası kafel vurulub, mətbəxə aid bütün sistemlər çəkilib. Baxın, belə bir həyətyanı sahəsini bir daha da sizlərə göstərim. Rahat maşın daxil ola bilir və küçə görünüşünü, məhəllə görünüşünü sizə biz bir daha da göstərim ki, heç bir qaranlıq yeri qalmasın. Baxın, belə bir küçəsi var, kifayət qədər enli bir küçədir. Yaşayışlı bir ərazidir. Nağd şəkildə satılır, kredit yolu ilə satılmır. Qiymət 64 min manatdır, kupçadır. Bütün kommunal xətləri var. Çox gözəl evdir. 105 min, 64 min və 67 min manata 3 otaqlı həyət evlərimiz satılır. Əgər sizin də satışda mülkünüz varsa, satışını bizə etibar edə bilərsiniz.